Sözüm burdan sənədir, Səfər Eyvaz. Sən boynu yorğunsan. Səndə mənlik, şərəf, qeyrət, namus, vicdan yoxdur. Qazilərin sayəsində ayağı üstəsən, cəmaatdan pul dilənirsən, çıxmısan ora, özünü reklam eləyə dilənirsən, dilənçi gününə qoymusan, birindən pul, birindən hədiyyə, öz pul dolandırırsan, makaron yeyə, nə bilim, at paltarı ala-ala. Millətin pulu ilə qabağa düşmüsən, sənə qabağa salanda elə bu millət olur. Bir. İkincisi, o qazilərə görə dediğin Bugün sözə konuştuklarımızı görə, mən düşündün sənə mü? deyirəm, sən boynu yoğunsan, səndə Düşünecek şərəf bir şey yok. İndən sonra Adamlarımı ver, kimliyindən asılı adamını al. olmayaraq, sənin canına İşimize gəlir. bakalım. Sənə bircə jeton belə atan birbaşa bir qeyrət, bir namusdur. Çünki həmin insan Azərbaycan qanunu olmur. Sənə hədiyyə atan kimliyindən asılı olmayaraq bir şərəfdir. Get at yaşayın.